Öz qaşımda and ol Allaha bax. Bax. Heç nə yoxdur. Bax. Özüdür. Üzüm hə, mənim bir dənə üzüm problemlidir. Səpir, o da bəzi səbəblərə görə səpir. Qız vaxtı çaxırdan, araqdan, ondan bundan vurırdıq, çıxıb gedirdi. İndi getmir də bacı, nəsə istəyir. Həkim deyir ki, a 142 dənə panda gəlib. Hamı pandasını izləyicilərimə takib atıram. Panda, ancaq panda. Qızlar, özümə pişik alıram. Eşitmisiniz? Pişik olan evdə cadı, söz, söhbət uzaq olur. Özümə pişik alıram. Qızlar, Bozrayda bir dənə pişik görmüşəm. Çıxıdım, o belə bu boyda. Allah hamd olsun. Stresim ondan atacağım. Ben bu boyda. Ona qəşək paltarlar alacağım. Çıxıdım. Qəşək bir soskalar alacağım. Yemək yedizdirəcəm. Allahım, uşaq istədim. Düşündüm ki, nə edeyim? Doğa bilmərəm. Kimdən doğacağım? Fikirləşdim ki, nə qarım, nə qarım. Elə Instagramda gəzdim. Küçük balada bir pişik balaları gördüm. Dedim, elə pişik alım. Həm evdən cadını götürür.